Deməli, Çində yeni il bayramı artıq yaxınlaşıbdır. Bir çox yerlər fəaliyyətini dayandırıb. Dedim, mən də bir gedim, baxım, gəzim, görəm bazarda maraqlı nə var. Gəldim belə bir oyuncaq bazarını gəzməyə. Burada adamlar çox idi. Malların çox sendirimə düşmüşdü bu cür nə təmirdən maşınlar, uşaq oyuncaqları, bu cür nə robotlar. Bəzilərinin qiyməti çox aşağı düşmüşdü. Sonra bu cür nə Tetrislər çox bəyəndim. Gitara heyf ifa edə bilmirəm. Amma maşını çox bəyəndim. Ən bəyəndiklərim bunlardır. Bunlar hamısı dizellə işləyir. Sonra bu cür nə dronlar da var. Əslində dronlar çox idi, maraqlı idi. Bunu baha dedilər, istədim alam. Nəsə gitar heyf ifa edə bilsəydi gitar alardım. Hardasa 30-40 dollara maraqlı gitarlar var idi. Bu cür nə böyük maşınlar. Qiymətlər düşübdü bayrama görə. Endirmə salıblar müəyyən malları. Sonra bu cür dronlar. Dronlar çox ucuzdur əslində. 20 dollar, 30 dollar və normalı 200 dollara yaxın dronlar var. Sonra bu cür yer salan xalçalardır. Müəyyən məhsullar var idi ki, yəni qiymətlər daha münasib idi. Sadəcə almaq istəmədik, elə-belə gəzdik bazarı. Bəzən qiymətləri istifadə edə baxaydılar. Məsələn, bu cür taxtadan konstruktorlar normalda qiymət ucuzdur, alaca baxa verirdilər. Biraz dolandıq, baxdıq. Nə bilim, Çin bayramı